Gelip siz gelip buraya. Gelin sizi yasak koltuğuna gelip siz burayı yırsın. Ya. Orada nasıl var? Yavaşırım. Ha rahat olmayayım. Biz rahat değiliz. Neler rahat? Selamun aleyküm. Hoş gördük her birinizi. Ben Zəfərov Qadir Habiloğlu. 2. Qarabağ bunu da gedən döyüşlərdə iştirak eləmişəm. Döyüş başı komandiri vəzifəsində xidmət eləmişəm. Bir iki gündə Yaşad Fondunun baş ofisinə yaxınlaşmışıq. Yaşad Fonduna yaxınlaşmaqda məqsədimiz olsun. Türkiyədə yaşayan qardaşlarımızın müalicəsi tam bitməmiş Azərbaycana göndərilər. Bununla bağlı dəfələrlə müraciət eləmişik Yaşad Fonduna, yalan ifadələr veriblər. Amma bugünkü gündə tam düzgün bir məlumat vermirlər. Gündə özlərini Amerika kəşf edirlər. Gündə bir dənə qanun verirlər. Cəmiyyət olmasa yaxınlaşaqım bəri. Gündə özlərinə bir dənə qanun verirlər. Qanun çıxarırlar Yaşad Fondu tərəfindən. Özləri adına qoyur ki, cənab prezidentimizin sərəncamını. Cənab prezidentim sərəncamında müharibə bitəndən sonra elə bir şey yox idi. Görürlər ki, büdcədə pul dağılır, özlərinə bir şey qalmır. İndi basıb yerlər. Deyirlər ki, hamının vətənə olan borcu idi, yerinə yetirdi. Bəli, biz kasıb xalqın vətənə olan borcu idi. Halbuki məni, valideynim, yəni bir gün ac, bir gün tox mənim boyu başa çatdırıb. Amma dövlət tərəfindən mənim uşaq pulu verilməyibdi. Yəni bir iki günə mənim kişilik borcumdur, mən yerinə yetirirəm. Amma bəzilərində kişilik borcudur ki, vəzifəsi tutduğu vəzifəni düzgün yerinə yetirsin. Günləri polislərimiz gəlib bizi burada çəkiliş edirlər. Yəni qanunsuzluqdur bu. Yəni biz sözümüzü çatdıra bilmirik. Dəfələrlə gedirik, müraciətlər edirik. Cənab prezidentimizə də sözümü demişik. Buna baxmayaraq bizim müraciətimizə baxan yoxdur. Bizi ancaq süründürürlər. Ermənilərlə mübarizə apardıq mübarizədə və biz Azərbaycan ordusu qalib gəldi. Amma buna baxmayaraq buradakı bəzi məmurlar, yəni qayda qanunu düzgün tutduğu vəzifəyə kişi kimi yerinə yetirmirlər. Verdikləri sözü yalanlar, ifadələr verirlər. Qeyrətləri, namusları yoxdur ki, düzgün kişi kimi burada yerinə yetsinlər və böyük günə şəhid ailəsi, qazidir şəhid, şəhid. İstər 91 olsun, istər 92, istər də ki, indiki Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan və qazi olan qardaşlarımızın. Halbuki 92-də olan qazilərin, şəhidlərin əksəriyyətinin sığorta pulu verilməyibdir. Yaşad Fondundan da bağlı yalanlar keçən zəvər gəldik, dedik ki, biz qazilər bizə zəng edibdir, bəs problemləri var. Deyir ki, elə bir şey yoxdur, biz tərəfdən olunmur, təbib tərəfdən göndərilir. Çox yalan ifadələr işlədirlər. Ha, bu Azərbaycanda öz vəzifəsi kişi kimi yerinə yetirən yoxdur. Biz cənab prezidentimizə dəfələrlə sözümüzü demişik. Əksər məmurlar kişi kimi vəzifələrini yerinə yetirmirlər. İndi gəlib burada hamı öz vəzifəsini yerinə yetirmək istəyir, amma yox, o deyil. Artıq qazilər ermənilərlə mübarizə apardı, şəhid ailələr bugünkü gündə baxan yoxdur. Yəni ona görə də qardaşlar başımıza dönüm, bizim yanımızda olmaq lazımdır. Bugünlərim bizim tələbimiz ondan ibarət ki, Türkiyədə yaşayan qardaşlarımızı nəyə görə göndərirlər? Müalicəsi tam qurtarmamış. Hansı ki, Kalyaskada otururlar, göndərilir. Elə Kənan var orada qazi. Onun anasının əlildir, gözləri görmür həmin adamın. O nətər baxacaq evladına? O niyə göndərirsən ki? Niyə göndərirsiniz? Də cəmaat qoy bir sağlasın, bir xeyri bəhrəsi dəyər də. Göndərirsiniz 75 minə, 100 minə qol çəkirsiniz, 25 minə, 30 minə onu müalicəsi eləyir. Döyüb indi burada dastan söylüyorsunuz. Qaziləri Türkiyədən göndərirsiniz, Türkiyədə müalicələn. Əvvəllər yaralanma haqqında şəhadətləndirməni göstərdi, sığorta pulunu alırdınsa, onu da ləğv edərlər. Deyir, çeyrik, gərək əlilini alasan, ondan sonra sən pensiya, sığortanı alasan. Bu da Sahil Babayev kimləri bizi süründürür, əlilliyimizi ala bilmirik. Qardaş, başınıza dönüm sizin. Bu nə qədər olar? Yenə deyirəm, biz orada erməniləri qabaladıq, amma burada iki dəvə ermənilər bizim canımızı aldı, amma öldürə bilmədi. Gəlib indi içimizdəki ermənilər bizi öldürmək istəyir.